necə olur ki, Ermənistandan gətirilən ailənin vətəndaşı Azərbaycanda yerləşdirilə, hər şeylə təmin edirlər. Mən Azərbaycan vətəndaşı ola-ola, 7 arxa dünyanın azəri ola-ola, mənim üçün heç bir şey etmirlər. Ehtiyatda olan 3-cü qrup hərbi əlil prezidentə səslənib. O müraciətində qeyd edib ki, cənab prezident heç olmasa mənə veriləcək o sığorta pulunu versinlər ki, bu ölkədən çıxıb gedim. Cənab prezident, ehtiyatda olan 3-cü qrup əliləm, hərbi əliləyəm. 8 ildir Naftalan şəhər icra hakimiyyətindən bir iş istədim, bir də 3-6 sot torpaq istədim. Heç birini etmədi mənim üçün. Nəhayət ki, işsizlikdən və yoxsulluqdan mənim ailəm dağıldı. Cənab prezident, bu haqda bəzi dövlət məmurlarına müraciət etmişəm. Demək olar ki, hər birinin qəbulunda olmuşam, hamısı yalandan sözlər verir, heç birini etmirlər. Bir yaxınlarda, may ayının 18-də, 2018-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri cənab Sahil Babayevin qəbulunda oldum. Orada sözlərimi dedim, sözlərini dedi mənə, bir-birimizə sözümüzü dedik, sözlər verdi, vədlər verdi. Demək olar ki, hamısı vəd olaraq qaldı, söz olaraq qaldı. Xahiş edirəm, cənab prezident, mən bu vəziyyətdən qurtarmaq üçün mənə köməklik göstərəsiniz. 10 min teleqramla bir yerdə məktub ünvanlamışam sizə, Mehriban xanıma. Heç birinə əməl olunmayıb. Mən hərbidən əliləm, xahiş edirəm, mənə veriləcək o 4400 manat sığorta pulunu heç olmaya mənə versinlər ki, mən o 4400 manatı alım, ölkəni tərk eləyim. Necə olur ki, Ermənistandan gətirilən ailənin vətəndaşı Azərbaycanda yerləşdirilə, hər şeylə təmin edirlər. Mən Azərbaycan vətəndaşı ola-ola, 7 arxa dünyanın azəri ola-ola, mənim üçün heç bir şey etmirlər. Xahiş edirəm, cənab prezident, bu haqda bir tədbir və yaxud da mənim üçün bir köməklik göstərəsiniz. Xahiş edirəm, mən o 4400 manatı alım, ölkəni tərk eləyim, gedim.